süpürge, şılabra, qatık, aftava, tuvalet temizleyen, umuvalin kutularında fışfış eyleyen, hakandaz, beton karıştıran maşın, semetten kalmadı abacılar. Gel ha. Abaş, kadan alım. Bak gerçekten şılabra var, süpürge var, fen var, pamada var, qatık var, aftava var. Sonra canım sağ desin, hakandaz var. Çakol. Ben almıram, ben özü satır. Sen de satırsın. O bende yaşı, çubacı bir şeyler. O baş kırığa maşın, burun kırığa maşın, gol kırığa maşın. O yaşı. Az gelmesen, Kitay'dan gelirsen. O Kitay'dan gelmişsin. Bu hoş gelirsen ay, kadan alım, hoş gelirsen, hoş gelirsen. Sen de Bakı'ya hoş gelmişsin. Hardan bildin az Bakı'ya gelmeyi mi? Qatık satmağın nana. Qatık kesin gözünden. Deyirəm bu pal qatıqları çıxanı mənim qatığımı alan yoxdur. Deyirlər turşuyub. Abacı bax gör turşuyub sən mənim canım. Bir parmaq elə bax. O məni gözləri açıldı. Yaxşıdır da. Turşuyub. Nətər turşuyub kimi? Bal kimi qatıq. Azad söhbət eləyək. Madem görüm subaysan. Subay. Hə. Sen hardan bildin ben subay? O mələklərini almayıbsan ondan verdim. Melek ne? Az qaşlarını deyirəm də onları almayıbsan ondan bildim ki ərdə deyilsən subaysın. O qaşı almayandan ne olur ki? Ərdə olmursan, kişidə olmursan, ərə getmirsən, ağzımı niyə açırsan mənim ha qız? O mən nerede? Ben nətər oldu ki subaysan? Benim adım Subay. Subay Manucina. Nətəri? Subay Manucina. Onlar da sən mənsura deyil. Subay beni adı Manu ata Sina baba. Subay Manucina. Hə, subay. Subay. Gücü oldu beni. Az. Bana bak görüm. Bəs bu idmançılarımızdan kimləri tanırsın? Oo İmanis olimpiyada güzel bir ha. Hə. O yaşı. Hə, Namik Abdullayev deyirsən. Yo o koca değil. İşte bu olimpiyada. Fərq Mansurov. Yo. Dur nədir? Yo. O ne bura? Vallahi bir dikili be ya. Ne bura? Udan. Buradadır. Yo udan. Uzanım. Udan. Az can ben heç vaxt bu məhəllədə uzanmamışım. Udan. Ne var ya? Udan. Uzandım. Elnur Məhəmmədli deyirsən, hə? Haydi Nur Mehmetli. Ha Teymur mənim bir şey görsənmədi ki. O yaman bak hadi. Ara baxsana yox, uğraş. Sizdə bir döyüş növü var, ha? Yaxşı yanma düşdü. O qanqıdı qonutdu ya... Kongudu konut. O kung fu. O çok yaşı, çok kadim, çok o felsefedir. Kung fu daxili enerji bayrağı çıkartmak. Daxili enerji yox, bir xarici qonar. Hasta olursan məni. Yok dolamamış. Kung fu düzdür. Kung fu yalana değil. Kung fu yaşı. Get özünə gəl. Sen beni hislendirme. Ben sana kung fu dölse de. İstəndirim nə aləsən? Sakız haftalarımsa tepene gelir. Ben hislendim. Ben sana kung fu dölse. Alə işini Ay Allah! Bu kung fudan da pis. Səni qanına bələnəsən. Səni görüm heç evinə, yurduna gedib çıxmayasın. Oy Allah! Allah'ım! Sən az deyən Kitaydan tək gəlirsən, ərsiz gəlib azlavırsan. Oy haça-paçam qaldı çöldə, səni diyabır olan. Səni diyamaz. Bura gəl az. Sana çok pis kung fu. Bura gəl az. Bura gəl. Bura gəl ağam. Bana ver. Bana ver. Sen ölmeyəsən. Buna bizdə saç yolu deyil. Yaşı. Getdiyim pir haqqı. Bu saç yolu ne sizin o vandamıdan cıraq-cıraq eləyəlim. Riyeboğu'da. O ne bileyim Bruce Lee'de. Bura gəl az. Bana el kaldırsın. Maner kaldırsın.
Yaxşı. Qəhrəman ana yer qaldırır. Sen bunu hada öğrendin. Kim qız? Oo, yaxşı, yaxşı. Ben de Çitay'da qəhrəman ana. Lotuş. Nəsə? Qəhrəman ana Çitay'da. Az. Məndə 15 uşaqdır. Səndə nə qədərdir? Məndə vəbşə uşaq yoxdur. Ben nətər olur sən qəhrəman ana olmuşsan az? Bizdə Çitay'da heç uşağı olmayan qəhrəman ana. Bizdə Çitay'da bir uşaq. İki uşaq pul. Üç uşaq türmə. Yerə çıxır ki, mən sizdə yaşasam. Ma 15 yaşlayacağım. Yaxşı, yaxşı. Yazıq başım ömürlükdür. Oo. Səndə bacın necə uşağı var? Az neçə uşaq olduğunu bilmirəm. Bir onu bilirəm ki, aralarında 5-6 ay fərq var. Canım. Bunlar sənin bacın kötülülüb. Nə gayrı? Kötülülüb. Tüdühlülüf nədir az? Səndə bacın uşaq çoxluq. Kötülülüb. Şükriyetsizsiniz ha. Deyən yaş yoldu yerdən çıxdı. Yaşa, inadı. Ona göre milyar yarımsınız. Ana hamınız küçüklüyorsunuz. Düdühlülüf. Aton da düdühlüyü. Buna bak az. Belə dur. Niye belə arıqsan? Az elə bir lapatkanın nətər vururlar arxasından. Yapşı da. Arıq. Arıq da tırtırış. Tırtırış nə? Az ətin yoxdur da lan sənin. Mənim səsimi niyə çıxardırsan bunu? Oo, biz çörək yemirik. Biz yemeği çubukla yiyirik. Canım üçün bizim uşaqlar da çubuqla yeyir. Oo, doğrudan. Bax görürəm ki, yemək yemirlər. Yun çubuğunu götürüb nətər onların təpəsini üstünə çırpıram. Yeməyi gözlərinə qırpıram. Oo, yoksa bizde, İnan Allah'a. bizde çubuk vurma. Çubuk yiyirik. Siz yeyirsiniz bunu. Aa, yaşıyor.